Bu testi kimin izah eləyər? O qədərinə baxdıq, uca bilməlisiniz. Bilməlisiniz. Kim izah eləyər bunu? Asan testi. Bilmem. Deyin. Bütöv alındı mı Bozet deyin. Company deyirsə məçhul növdür. Məçhul növ orada da bir dənə solddur da sold. Bütöv alın deyin. Nətərdir bu? Hə, all the electrical appliances which were sold by that company. Aha, onlar tərəfindən satılan bütün Come elektrik avadanlıqları. Hə. O birisi variantlara baxmağa ehtiyac var. Bu məlum növdə olmaz. Bu da məlum növdə olmaz. O da Məhsul deyir de deyemem. bir dənə məhsul hə D variantındadır. Sonra 14-cü testdə. İzah eləmək istəyən var. Məsələn, bu da asan testdə. Məsələn, müəllimə, buyurun. Bu meydan, bu siz. De onu deyip bir de tubic ötürür hele o da adada tubi elektrik. Hə, mən bir dəfə bu testi görmüşdüm. Dinara müəllimə ilə bir müəllimə dirənirdi. Dinara müəllimə də həmin vaxt bildim ki, necə səbirli insanmış. Çoxdan, lap çoxdan. 2021 zat olardı. Dinara müəllimə yazıq deyir ki, burada A variantıdır. O birisi müəllim də nətər dirənir. Nə bilim, bu deyir, nə deyir. Başa salamırdı gördüm. Bu test idi. Hə, baxın, bir dənə tu istəyəcək, sonra da passiv deyəsiz. Yəni, özü seçilməz ki, indi roman kataloq kimi seçilmiş olan, hə, seçilən bir elektrik A variantıdır. 15-ci izah eləmək istəyən var, yoxsa 15 uzun görsəndə gözünüz qorxdu? Baxın, uzun deyil ki, elə gözünüz yormalı. There is tamamlığı var. Demək ki, sizə passive voice lazım deyil. Durduq yerə tuyu vermərsiz. Baxın, A variantında tu var deyə gedər, B variantında tu var deyə gedər, C variantında belə bunu qoysa cümlədə iki dənə xəbər olmuş ola bilər. Biri burada bu, biri də there were. Burada cümlənin özün xəbər var. There is, there all cümlədir. O da gedər. Rest participle to-dur. Yəni passive voice-un qırığıdır, tamamlıq var. Qalır bir dənə i variantı. Yəni all people who had risk their lives. Yəni həyatlarını risk atmış olan insanlar. Və had ilə də cümlə başlamaz. Elirsiz having risked cavab olur E variantı. Aha, indi bu asandır. Kim deyər bunu? Deyə bilərsiniz. İradə xanım, siz Yəqin ki heç o deməmisiniz. Heç demirsiniz. Nahidə müəllimə, siz yaxşısın. demirsiniz. Deyin görək, görək başa düşdünüz ya yox da ona görə. Bu biri izah eləyin görək bizə. Cunay müəllimə gəlmədi. Yəqin redaction dedi, dediniz atmış ama tapamadı yəqin onu axtarır. Yoxdur. Hə, bunu kim izah eləyir bizə? Aha, deyin görək. Bu quş adıdır. Bunun ne var ya? Olacak resembling. Aha, bütövləşdirib falan izah eləyə bilərsiniz. Tamamlığı var Hoax yanında. which resemble bence belli olmaz. Aha, elədir. Which resemble, prosto which gedib da resemble-dan cümlə başlamaz. Elirsiz Resemble. ing. Aha. Yaxşı, Nahidə müəllimə, bir dənə də siz bunu deyin. Deyərsiniz ki, bu yekə testi, cümbüləsi falan da. Yox, narahat olmuyor. Elə bu hissəsinə baxsanız kifayət edir. Avustraliya which was second, ikinci yerdə olan. Yox, bu fail. Açıl. Aha, fail də qoymalıyıq. Which ranked second, ikinci yeri sıralamış olan. Prosto E variant. which gedir. Yox, B variantı. Açıl olduğu için. Məçhul deyil ki, ikinci yerdə sıralanan, ikinci yerdə duran bu fail transitive deyil, passive-də işlənmir. İkinci yerdə duran da, ikinci yeri tutan Avstraliya özü tutub da tutdurulmuyordu. Ona görə A variantı olur. Aha, A variantı. Sonra üçüncüsün kim deyər? Üçüncüsün. Bir de ümumiyyətlə qəşə izah edin görək cümlənin, növün falan. Siz ucu təyin budaq cümlələrin nə olsun sentence structure keçməmişsiniz. Təyin budaq cümləsi haqqında relative pronoun dərsində çox informasiyamız var. Bunun cavabı nə olar? Bir de bir şey de deyim. Baxın, siz belə cümlələrdə ola bilər ki, məsələn, boşluqdan əvvəl isim görərsiniz. Onlar hamısı relative clause-u. Bir de görərsiniz ki, boşluqdan əvvəl fiil var. Onlar ama object clause-lar. Object clause-larda ümumiyyətlə ondan qaydası elədir də, orası qoyduğunuz söz relative pronoun deyil. Onlara relative adverblər deyirlər. Ya da şey, conjunctive adverb deyirlər. Nəm adları çoxdur da, nədilərsə. Onu siz sual verib tapıb qoyursunuz. Burada indi yox idi, amma siz bir test atmışsınız qrupayı. What for? Məsələn, gördünüz, orada fail ilə cümlə bitmişdi. O cümlədə siz sual verdiniz, tapdınız. Auxiliary verb var idi özdə. Amma burada isim varsa, bu
təyin budaq cümləsidir. Heç də. Kim izah edir indi bunu? Neymiş? Piknik Bizdə ərazisində Hə, məsələn, burada da relativ ədverbdir. İsmi təyin edir, amma relativ pronoun olmayacaq cavab. Buna deyirlər relativ ədverb. İsmi təyin edirsə ədverb. Piknik ərazisində bizim Anam tapdığımız nə bilim, bağ. bayağı. Bizim Tapdığımız bir bağ. Hansı ki biz dayandıq və Bayağı. sandviçlərimizi yedik. Sandviçlərimizi yedik. İndi bu cümlə redaksiyon olunmuş cümlədir, yoxsa bu cümlənin növü nədir bəs? Bu cümlə reduce olunmur, hər şey yerindədir. Zaten reduce olunsaydı where istəməzdi sizdən. Where we stopped. Heç bunu redaksiyon eləmək də olmaz. Necə eləyərik ki, bunu redaksiyon tutaq ki, where burada, where we stopped. Eləmək olmaz heç bunu. Stopping. Burada çünki bəlkə də eləmək olar. Where silərsiz, mübtədan da silib deyərsiz. Stopping and eating. Hə, demək olur. Mübtədan where we gedər. Bunu da ing ilə eləyərsiz bu ikisini. Vəssalam. Sonra gəldik dördüncüsündə deməli. Baxın, orange'dır. Bu tərəfində də deyir marketimizdə satılan orange. Which is sold? Which gedib, is gedib ya da ki that. That is yedi üzülü sayın. Qalıb sold hissəsi A variantı. Məsələn, burada iki dənə fəsli var. Biri budur, biri də budur. Bunu yazmarsınız. Çünki dedik biz tonu hər istədiyimiz yerə qoya bilmirik. Cavab qalar C variantı. Bu testi səhv yazan var idi. Olmaz. Səhv yazmarsınız bu testi. Beşincisində deməli, burada da relativ pronoun qoyursunuz. Burası söz önlü, möz önlü. Məsələn, biz dedik ki, fordan sonra, ümumiyyətlə söz önlərdən sonra adətən, əsas da ki, bu fordan sonra ya which-dir, ya whom-dur cavab. İkisi nə verdi? Məsələn, for where olmur, for why olmur. Ümumiyyətlə, for-la why yan-yana heç vaxt görmərsiniz. Heç what da görmərsiniz. What for var. O da axırda gəlir. What, axırda for. Olur why-a bərabər. Cansızdan söhbət gedirsə which Olar. deyin. Hə. Canlıdan söhbət gedirsə whom deyin. Burada adam deyil deyə which qoyursunuz. Hə. Sonra gəldik bu testə. 6-da. Tələbələr, indi baxırsınız ki, uca burada redaksiyon olmuş cümlələr deyil də, cümlələr siz bütövləşdirirsiniz. Burada xəbərlə başlayır. Biz dedik ki, boşluğun önündə canlı isim varsa, sonra da xəbər başlayırsa, siz orada relativ pronoun su ala bilmirsiniz, çünki subject rolundadır. O subjecti də burada sizə verəcək yahu ya that. Niyə? Çünki canlı isim, promo xəbər. Cavab olacaq D variantı. İndi bunu redaction eləsəz nətər eləyəsiz? Nətər eləyək? The students that The Aha. Qaldı bu. Qaldı cümlə. students that getdi Having having vəssalam. Ay sağ ol. Hə. Enrolling-də. Yox, enroll deyil. enroll Having. Having. Düz deyirsiniz. having enroll Aha. Having enroll. Vəssalam. Gəldik 7-ci testə deməli. The result of our first match. Nə bilim, nə. Hə, baxın, bu sizin atdığınız sualdır da. Burada for varsa, demək ki, cavabı bunun üstündə hazırdır. Niyə gözlədiyimiz kimi değildi demək istəyirsiniz? Ya bunu burada silərsiniz, cavab olar why. Reason bildirir. Elə bir səbəb budaq cümləsi kimi. Ya da bunu yerindədirsə what deyərsiniz. Belə. Yəni boşluq for olmaz, when for olmur. Cavab C variantıdır. Sonra deyir ki, school, hansı school? Bir dənə bu cümləni deyin görək bütöv halı ilə, bir də yarım çıx belə. Burada şu yarım çıx redaction olunmuş halıqda. Cavablardan görürük. Bu cümlənin Məsləhət görülmüş məktəb. Hə, bütöv deyin, sonra onu reduce edin. Recommended. Bu Recommended. Recommended. necə başa düşmədim? İki adamdan sonra cür başa düşmədim. Necə? Nahidə müəllimə deyirsiz, deyin. Kimsə demək istəyirsə bütöv halı desin. Recommended. Aha, which tövsiyə etdiyi. Bir bu gedibdi, onun bu iki zada yerdə qalıbdı. Recommended. Bizə məsləhət görmüş olduğu. Bir de bunu desi cool. Hanı bu müddədə, o birisi müddədə. Hə, dostum tərəfindən mənə məsləhət görülmüş olan məktəb. Hə, which was recommended, which edib bu qalıb. Yəni, o birisilərə baxmağa yəqin ki, ehtiyac yoxdur. Tular, heç nə deyil. Bu məlum növdür, bu da ki, məlum növdür. Sonra 10-cusunda deməli, most var. Most. Amma bu most üstünlük dərəcəsi deyil de. Elə bil burada insanların əksəriyyəti və belə işlənir. Üstünlük dərəcəsi mostu deyil bu.
Polisin sorulsa burada, mən düşündüm ki, bunun şey yeri səhvdir. Nöqtələr də burada olmalı idi boşluq. Elə bil most of the people who had been questioned ya da ki who were questioned by the police sonra gəlir about nə bilim nə. Burada da ki heç nə görməmişdir. Bu cümlənin ucu ana xəbəri olur. Burada redaction falan nə edə bilmərsiniz, nə də bir şey. Hadn't cavab D variantıdır. Dediyim kimi də bütün halı most of the people who were questioned. Polis tərəfindən sorğusal edilən insanların əksəriyyəti heç nə görməyib. Cavab olur D variantı. Məsələn, to, bir dənə düşünərsiniz üstünlüyü, üstünlük deyil bu, quantifiersi. Deyəməyəsiz, bu tərəfdə də demək olmur. Bunu desəz olmayacaq, çünki burada polis tərəfindən sorğusal edilən, bu da məlum növdə olmaz, bu da olmaz, cavab D variantı. 10 D. Sonra 11. Baxın, bu asan testdir. Çox asan testdir ha. Bu several'lar, ümumiyyətlə quantifiers-lar of, sonra iki tane cavabdır. Ya bu, ya bu. Hansı? Hə. Nahidə xanım, hansı olur burada? Çox asandır. Sandıda onun üstün home. Bəli, ona görə hum olur. Several of home. Deməli 12. 12-də görək neymiş cavab. İndi burada da baxın, canlı və promoy xəbər var. Demək ki, bu cümləyə mübtəda lazımdır. Mübtəda kimi ikisi ola bilər. Virgül var deyə qalır biri. Bu. Deməli, all of our current customers, tüm müştərilərimizin hamısı deməli, bizə maraq göstərdilər. İndi bunu qısaltsanız nə təhər olacaq? Bunu düşünün, bura qoydusun. İndi qısaltsanız necə deyəsiniz? Bu cümləni necə redaction eləyək? Yəni reduce eləyək. Fatma müəllimə, bu cümləni necə reduce eləyə bilərsiniz? Customers who Ofum. Yok bir dakika. bu hudu da düşün burada hu var. Onlar customers. Necə? Dakika. Asandı. Hunu silin. Oh, Sildiniz. show. Showing. Ay, vəssalam. Bir dənə ayıncı qoyursunuz, söhbəti bağlayırsınız. Bizə maraq göstərən müştərilərimiz. Təyin budaqdan çevirirsiniz bir freyze. Ha. Vəssalam. Bunun var şey asandı çevirmək. Bir dənə hulu silib ayıncılayırsınız. Formerly as Siam. Siam nədir? Addır, adamdır. Yəqin ki. Demək, yox da Siam kimi tanınan da indi hər kimdirsə. Bunu indi deyirsiniz ki who was known as Siam who was kimi Siam kimi tanınan. İndi who'su gedib, was'u gedib. Qalıb participle to'su da Siam kimi tanınan Tayland'ın nə bilim ən məşhur nələrindən biridir. Turistlərindən biridir, idman turistlərindən. Heç nə. Cavab olur B variantı. İndi niyə E olmadı? Əvvəllər Siam kimi Məlum tanınan, növdü amma axı bu. indi də məşhur. Məlum növdü axı bu. Həssil olur. Hə, tanınan, hə. Tanınan. Bəlkə də indi də tanınır. Heç mən boz deyirəm. Bəlkə də şeydir, izdir. Who is known as Siam? Siam kimi tanınan. Asiyada elə bir deyirsiniz ki, Aygün Kazımova kimi tanınan filan kəs. Ya da yox, deyirsiniz ki, Röya kimi tanınan. Onun adı Röyalət də səhvləmişsə. Röyalə Azərbaycanın ən məşhur müğənnisidir. Orada da is known deyirsiz də. Bu da elə. Is known. Is, husu izi gedib qalıb busu. 14. Deməli 14-də də deyir ki, qanun altında deyir ki, elə bil ölən şəxs kim olursa olsun Whomever olar mənimlə, whomever də whomever. kim olarsa olsun seçdiyi adama verir də validatını. Yəni verməkdə azaddır. Ölərkən seçdiyi adama verməkdə nə bilim azaddır. To live it onu qoyub istənilən seçdiyi adama deyək də başqa whichever hansı olursa olsun, whoever necə olursa olsun, hara olursa olsun, nə olursa olsun. İndi adama verirlər də öləndə variant A variantı. Sonra 15-də deməli burada indi baxırsınız söhbət qəzetdən gedir. Deyir, there are many deep Bunlardan ofit. which də cavab olur. Of which. Many of which.
Məsələn, bundan da üzərin qaydalar var deyə. Virgül, many of-dan sonra which qoymaq, them qoymaq. Məsələn, elə birinci sınağın içində var. Orada işləyəndə görəsiz, öyrənəsiz də qarşılıqlı. Məsələn, siz bura them qoya bilmərsiniz. Virgül-dən sonra heç vaxt them deyə bilmərsiniz də onların hamısı. Burada nöqtə olsa deyə bilərsiniz. Nöqtə olsaydı, many of them are... Deməlimə Onları çox uzun şəkildə demişəm. Birinci sınaq işlərində görəsiz. Baxın, burada əgər nöqtə olsaydı, siz bura which qoya bilməyəcəksiniz. Çünki bu relative pronounlar bir cümlənin tərkibində sizə cümlə yaradır da. Kompleks cümlə olmasını. Yoxsa nöqtəni qoyub başqa cümləyə keçirsə, artıq bu getdi compound sentence. Yəni tabesiz mürəkkəb cümləyə getdi. Eyni cümlə daxilində olmalı ki, bir clause əmələ gətirsin də bu bədbəxtlər. Baxın, bunu burada nöqtə qoysanız, uca bu cümləyə siz qətiyyən which qoya bilmərsiniz. Onda them qoyarsınız əvəzinə. Yəni belə də düz olar. Burada nöqtə qoydu, cümləni qurtardınız. Deyirsiniz ki, İngiltərədə gündəlik qəzetlər var, çoxlu. Sonra qayıdıb deyirsiniz ki, nöqtə qoyub, burada da cümlə böyük hərflə başlayır. Many of them are owned by two, nə bilim nə, iki böyük media tərəfindən şəxsləşdirilir. Hə, onda dem qoya bilərsiniz. Amma hal-hazırda Virgil nədirsə, zem qoymaq mümkün deyil. Yəni, bəlkə də bura aidiyyatı yox idi. Buna aid orada test var. O mövzun orada qəşək-qəşək mənimsəyəsiz. Uzun-uzun danışmış o mövzu haqqında. Cavab olur which. Yəni, belə tüç testlərində var. Çoxdur belə tüç testləri. Variantı birinə which qoyublar, birinə zem qoyublar. Çox adam da bilmir axı. Mən burada deyə bilirəm. Onların, yəni bunların refer back eləyir. Hamısı which də deyə bilirəm. Elə də qalır çıxılmaz vəziyyətdə. Tüçlərdə çoxdur belə testlər. Hə, Virgül ilə zem işləmir. Ona görə which deyirsiniz. Nöqtə də olsaydı, relative pronoun işləməzdi. Onda əvəzi qoymalıydınız. Heç nə, cavab de. 16. Sustuz. Deyirsiniz nə qədər qayda var. Yenə də eyni. Yəni orada deyir ki, çoxlu Çin dialektləri var. Onların... İndi deyim, baxsa qabağıma çıxsa, lap indi eşitdim, yadımda qaldı, tətbiq eləyə biləcəm, onu Hə, yo, fikirləşirdim mən. eləyə bilərsiniz. Elə o testi bundan sonra, hə, testiniz yoxdur sizin. O şeyə baxarsınız, orada sınaqda bilmirəm neçəncidir. Elə onu yazmaqda məqsədim sırf o testləri göstərməkdir. Yoxsa bir cümləni o qədər fırlıb yazmışam. Bir cümləni 8 dəfə yazmışam. Eyni cümlədir. 8 dəfə bax belə hulu uzatdı, nə bilim, xəbərli, xəbərsiz nöqtə vergül nə yazmışam. Mən o mövzunu çox qarışdırmışam əvvəllər bir-birinə. Yəni beynim o qədər qarışıb. Mən niyə bura which qoyum, niyə them qoya bilmirəm? Axı buna refer back eləyə bilərik. Ona görə mən bilirəm ki, çox adam qarışdırır. Eyni cümlədir bax. Eyni cümləni 8 dəfə yazmışam. Bir testin içində 8 dənə. Orada başa düşəsiz. Çətin deyil əslində. Prosto mən öyrənəndə həm təzə idi o vaxt. Yəni heç bilmirdi onsuz da, həm də öyrədəcək kimsə yox idi da, desin. Orada dinləsəz başa düşəsiz. İndi bu da bayaqçı testin qaydasındandır. Deyir ki, orada nə bilim müxtəlif 50 dənə Çin dialekti var. Çin dialekti, Çinin dilini öyrənmək olar. İndi burada da baxırsınız, Cansu'dan söhbət gedir. Verin də, verincəsin. Nə deyərsiniz burada? Bayaqçı test kimi deyərsiniz. Always. Of biç. Always. Onların əksəriyyəti düşünülür, nə bilim nə. Sonra gəldik 17-ci testə. Adamdır da bu. Bu cümlə. Bunu indi siz nə deyərsiniz? Məsələn, Bulardan. who desəz, bu feildir də, isim deyil. Ona görə who iki isim istəyəcək. Whom desəz, whom özündən sonra dedik ki, biz bütöv cümlə istəyərik. Mübtəda xəbər istəyər. Qoya bilmirsiniz. Which bu hanın yanına qoysanız, han xalqı olmaz. That vecrüdən soruşulmaz. E variantı. Buna görə sizə deyirdim bu relative pronoun dərsini öyrəndə ki, bu sizə relative adjektivləri öyrənir. Relative şeyləri klozları öyrənəndə redaksiyonlarda lazım olacaq görürsünüz. Elə bil həmin mövzuya yenidən bir də qayıtmışsınız. İndi bu cümləni siz redaksiyon eləsəz necə eləyəsiz? Cavabı bura qoydunuz. Who, yəni idarə edən. İndi bunu siz qısaltsanız nə tər olacaq? Hangi xalqı tərəfindən idarə Heç nə edən? huyu silib ING sözə yapışdırasız. kənstəki ayıncı artıracaq. Hə. Vəssalam, hə. Uy dedə, bu kimdir belə? Dehoi Nor Diamond. Yoxa nəsə ad. Hə, indi baxırsınız ki, burada bu öz-özünə nəsə bir şey eləyə bilməz də. İnanılır demək istəyir de, inanılır. Hə, bu öz-özünə bir şey Yoxsa eləyə bilib. inanmaz da. Hə, passive voice-də yazmalısınız. Passive voice-də zaten bunun bu tərəfində də veriblər də o şeyinə. Zaman fərqini öz-özlərində göstəriblər. Bura nə yazaq? Əslində z də qoyamırsınız. Which was believed. Ya da ki, bəlkə indi inanılır. İndi bu çox çoxdur ki, indi inanılır. Bu boyda üstündə xarakları falan olur. Which is believed. Bu cümlə belədir. Niyə burada da belə yazıblar? Əvvəllər falan yerdən, 1300-cüdə. Bu cümlə sizin yadınıza gəldi. Bura bir dənə düşünün ki, which was believed. Bu hansı cümlə idi? Bu siz redaction qaydasını keçməmişdən qabaq passive voice-də Cəlil müəllimin o it personalları çevirirdiniz ha, personal passive voice-a.
deyirdi işte baş dövrünə iz olan hissə indiki zamandadır. Digər tərəfdə 1304-cü ildə keçmiş zamandadır. Bu cümlə deyil də, prosto deyirəm. Keçmiş zamandadır. Siz onu personal passive voice çevirəndə baş dövrünə iz olduğu üçün deyirdiniz, məsələn, is believed. O tərəfində də zaman fərqini göstərmək üçün perfect infinitive deyirdiniz. Yadınıza düşür də, yəqin ki, dedisə, to have been taken. Burada da Evet. 1304-cü ildə baş verdiyi üçün zaman fərqini göstərirsiniz. Bu tərəfdə də indiki zamanda deyirsiniz, which is believed. İndi which yoxdur, is də yoxdur demək ki, qalır believed hissəsi. Müəllimə, elə bəli müəllimə dediniz ki, belə elə bir çıxılmaz vəziyyətdə qala-qala deyirsiniz, bunlar nədir? O Yok, testin isim, o axırıncı dəfə testin yok. Axırıncı dəfə qrupa müəllimə test atmışdı ki, bu passive voice-da burada zaman fərqi olacaq. Hə? Mən də belə əmin kimi deməmişdim, amma demişdim ki, yok, passive voice-da zaman fərqi. yadıma Ümumiyyətlə, gəlir. impersonal, tamam yadımdan. Elə o adda test eləməmişəm. Hə, gördüm. Ondan sonra mənim Dərslikdən üstümdə atmışdı. qazındı. Hə, indi Hə, ondan sonra yadıma düşdü bunun ki, bütün daha bir şey yadım. halında, yarım halında bildiniz də, deməli. Which is believed, inanılır ki, hansı ki 1304-cü ildə Malaşanın, nə bilim, axı bunlar haradı belə, Malvi yazar, mən nə bilim, tanım. Bilirsiniz, ingilis dil testlərin yazmağı üçün coğrafyanı çox yaxşı bilmək lazımdır. Bu çaylar da artikel gəldi, bu yerlər de, nə bilim, B variantı. Sonra 19-cu testdə de deməli, nə qoyaq? İndi burada deyir ki, çoxlu insanların, bu söz o gün sözü, sizlə baxırdıq, bu şeydir, təsirləndirən deməkdir, nəsə. Çoxlu insanların təsirləndiri yer, Ruhlandırmak. təsirləndiri yer bu London körpüsü, yəni harda ki insanlar təsirlənir, bu keçsəydik bir ora, baxın orada deyərsiniz, when demərsiniz, zaman yoxdur, birdən deyərsiniz, burada bu var, bunun adiyyatı, siz önündəkini təyin edir, de buna baxırsınız. Which demərsiniz, which many famous people, çoxlu insanların, zət ümumiyyətlə vericidən sonra qoymursunuz, bu düzdür, who da nəyə aid edirsiniz, cavab D variantıdır. Sonra gəlsin 20-ci test. Demək, baxırsınız ki, Iceland burada da xəbərlə başlayıb. Demək ki, A variantı düzdür, bütöv halında deyəcəm. Bütöv halında zaten bu. Whose ismi istəyəcək, that vericidən sonra olmaz. Where bütöv cümlə istəyər yoxdur, when bütöv cümlə istəyər yoxdur. İndi bu which-dir, which lays. Bunu siz nə tər redaction edərsiniz? Iceland which lay in the South China Sea. Lying. Vəssalam. Lying. Çox asandır. Hə, deyirsiniz ki, cənub Çinin cənubunda nə bilim uzanan adaları iddia edirlər ki, Çinlər tərəfindən. Bunu yazırsınız, kəssə Belə də bu. ürəklə lying deyirəm, amma V yazmışdım. Elə orada yeri görmüşəm, yazmışam. Yo, bu hiç değil. Silirsiniz de onda bu. Silsiniz bunu align gelemezsiniz. Where özünden sonra bak, budu, budu, sonra whom'du. Bunlar özlerinden sonra bütün cümle istedi. Yani burada müptada bir den haber olmalı ki siz bunu verersiniz. Yaxşı. Studentler. Hansı studentler? Bak bu reduction olmuştu bu cümle. Bütün falı. Who. Ya şey diye, student who Ha. study. Studied. Ha. Beş dil öğrenebilen uşaqlar. Yəqin ki deyir. Who O da keçmişte, who did student the studying falan. who study a foreign language, ne bileyim ne. Ha, burada beş söz var. Mən o beş sözüm. Pardon, burada hiç beş söz. Beş sözü yoxdur ki. Ha, bunu da heç nə de. Bunu silirsiniz, yerdə qalır study hissəsi. Study-ni de ing-ini verirsiniz, cavab olur C variantı. Belə. 22. Departs. Bu öz-özün göndərənməz. Tamamlıq da yoxdur. Demek ki bu neymiş? Passive imiş. Burada neç tane passive var? İki tane. Biri bu, biri bu. Tunu verersiniz. Yok. Kalır bir tane. Which is sent to garage by ne bileyim ne. Ya da ki was'dan deyin. Which was sent. Garaja gönderilen. Kalır böyle. That was sent. Sent ses kalır. C variantı. Sonra 23. testte de demeli. Professor. Mr. Flan kesinin danışan. Professor. Yani professor who bu görək nə tərmiş burada talk deyək de yaxşı. The professor who talked to Mr. Flanches. İndi who gedibsə qalıb bunun talk hissəsi. Talk-la da cümlə başlamaz. Yəni phrase olmaz da cümlənin özünün xəbəri var. Talking olacaq da. Yəni Mr. Ali ilə danışan professorımız talking olacaq. Tuları qoymursunuz. Talk da olmaz. Bu da olmaz. Cavab qalır bir dənə E variantı. Sonra 24. Deməli, iki oyuncu
bacarığını göstərən oyunçu. Nədir cavab? Baxın, dilimizdən çıxır da. Dilimizdən prezent partisipi çıxır. Bacarığını göstərən oyunçular neynədilər bilmirəm. Hansı olur? Two players who Şu, showed. şu. Ha, showing. Showed who showed the most Orada ability. the most ne değil mi? The most Ən ability. çox qabiliyyətini göstərən də. İndi deyərsiniz ki, burada isimlə işlənib də, deyəsiniz. Axı biz dedik ki, müqayisə olanda the most promo isimlə verə bilirik. Time-da da iki dənə test ard-arda var idi. Yadınıza gəlir o, Quantifier testini sizə Değil. işləmişdiniz. Hep yadıma düştü, yadıma düştü. Necə? Bir müqayisə Dostum, olanda yadıma. ən çox qabiliyyətini göstərən, məsələn, deyirsiniz ki, bizim qrupda ən çox testi yazan, the most Ha. testi. Bu elə də işlədə bilərsən. İsim gəlibdir, tamamlıq. Bu da belədir də. Who showed the ability? Onda sizsiz qalır showing ability. Simon Bey. Bəlkə də bəydi. Hə, bəydi də çünki burada hissə veribdi. Neynifdi bu da görək. İndi bura qoyarıq yəni passive voice-da. Who had been warned by his mother? Bu testi elə belə o gündə hardası gördüm. Deyir ki, bu buzlu, nazik buzun üzərində gəzmək anası tərəfindən qadağan xəbərdar edilmiş Simon. İndi bu hudu gedibsə, yerdə qalıb had been warned hissəsi. Had been də olmaz. Deyəsiz, having been warned. Yəni, anası tərəfindən xəbərdar edilmiş Simon. Dolmuş çöldə dostlarını izləyə bilmək. Dostları ilə getmək. S. 26. Yenə də Simon. Deməli, deyir ki, Simon'un anası elə bu da eyni mövzu deyib. Deyirsiniz ki, bu burada da məlumdur. Who had tamamlıq var da. Forbid person. Oğluna donmuş yolda gəzməyə qazan etmiş Simon'un anası. Who had forbidden. Who getdi, qaldı had forbidden. O da edirsiniz having forbidden cavab olur. A variantı. B passive'dir. Burada tamamlıq var. Passive'in qırığı da tamamlıq var. Bu ümumiyyətlə heç zat deyil. Bu da ki, to fail niyə verərsiniz? Vecildən sonra olmaz. Cavab qalır A variantı. Sonra gəldik 27. Test izah eləmək istəyirsiniz? Deyin ha. Cause fail'in vermirsiniz passive voice-a. İşlənmir. Ki oradan yola çıxsanız heç verməyiblər deyə. Olmur deyə heç verməyiblər deyə. Bridge deyir ki, yəni tikilməsinə milyonlar xərclənən. Passive-də olmur da bu xərclənən şey nədir? Körpü. Yəni which had cost billions of dollars. Ya tamamlığı var da həm də. O da which gedib yerdə qalıb had cost. Had cost-la da cümləni başlatmırsınız. Yəni bu freyzi budaq cümləni olacaq having cost D variantı. Sonra 28-ci testdə də deməli. Margot bu xanım. Çoxlu deyir ki, deməli by many for şey nə bilim əla tərzləri ilə heyran edilən filan kəs. Yəni, who was admired by many, nə bilim nə. De, bu, who getdi, yerdə qaldı, was, o da getdi, qaldı, participle cavab B. To ilə qoymarsınız, heç vergül var, vapşı qoymarsınız. Bu, məlum növdür, burada passive voice var. Bu da vergüldən sonra olmaz, məlum da olmaz, qalar B variantı. Sonra 29-cu testdə də deməli, indi deyir ki, 200 kilometr uzanan, genişlənən, extended, yəni which extent bu qədər, which gedib extent qalıb fail. O faili də eləyərsiz, ayıncı cavab olacaq E variantı. Bunu deyənmərsiz uzadılmış yoxdur, yəni Çin səddi genişlənmiş yox. Çin səddi hansı ki 2400 kilometrlikdə genişlənir. Onu da belə pasivlə demirsiniz ki, bu qırığıdır. Vergüldən sonra tuları da silirsiniz. Məlum növdür, cavab olur bu. Yəni present participle qoyursa hal-hazırda da yəni 2400 kilometr nə bilim nəyir. E variantı. Sonra 30-cu testdə də deməli deməli deyir ki bright parlaq nə bilim plastik şitlər piknik üçün pikniğe xidmət etməyi nəzərdə tutulan passive strukturda which was intended deyirsiniz ya da ki which is intended o da qalır C variantı. Intended olmaz, passive lazımdır. To vergildən sonra qoymursunuz. S düzdür, D variantı olmaz, məlum da olmaz. Yəni which is intended to serve xidmət etməyə niyyət edilmiş, nəzərdə tutulmuş olur C variantı.
31. 31'de de deməli Paul özünü günahlandıran who blamed məlum növ bir dənədir. Bundan olmaz. Deməli who had blamed himself for delay? Gecişdiyi üçün özünü günahlandıran bu şey. Bunu da who gedibsə blamed qalıb. Blamed de məlum növləri ing ilə qısaldırsa blaming himself for delay, apologize. Hər şəxsdən deməli üzr istədi. Hər şəxsin nə bilim incitdiyi üçün D variantı. 30 içinde de demek. İndi bu her neredeyse adamdı bu. Adamdı deyəsən ha. The play herself. Özünü yazmış olduğu tamaşası. Ha adamıymış şey bu. Demek deyirsiniz burada who had written the play herself. Özü yazmış olduğunu şeyi tamaşanı. To ile Virgil'den sonra olmaz. Hiç məqsəd de yoktu. Being participle to demersiz tamamlıq var. Çünkü passive voice olmayacak. Bu to olmaz burada. Virgil'den sonra passive qırğıdır. Onda gelip bu belə olubdu. Who was written? Tamamlıq var. Ah, olmaz. Kalır bir dənə bu. Bu düzdür. Yani past perfect bir cümlə. Who had written the play herself? Who gedib? Burada da passive. Perfect'i de eləmişsiniz. Having written. Cavab olub. E variantı. Sonra 33. testdə də demək ki, the fruit and vegetables süpermarketlerde tapılan, Türkiye'de süpermarketlerde tapılan, yani which is cəmdədir, which are found in supermarkets, ne bilim nə. De bu which gedibdir, ya da şey olsun that, o da gedibdir. Yerdə qalıb deməli şey hissəsi. Found passive strukturu qalıb E variantı. Yəni which is found ya da that is found. Yenə izləyirəm. Nəsə izlər dilimə yaxşı yatır. Arılar yaxşı yatır. Which are found ya da that are found bu qalıb E. O birisi variantları düşünürəm baxmağa ehtiyac yoxdur. To ilə demərsiz. Məqsəd olsa deyərsiz. Məlum növdür, məlum növdür. Bu da to lazım deyil, məlum növdür. Passive voice'un passive meaning'i participle to'lar verir de E variantı. Sonra 34. testdə deməli. İndi daş öz özünü tikməz. Demək ki, passiv lazımdır. A variantı həm Virgil var olmaz, həm məqsəd yoxdur olmaz. B variantı which was built düzdür. C variantında ing məlum növdür. Daş öz özünü tikməz. Bu da məlum növdə olmaz. Bu da həm məlum da olmaz, həm Virgil olmaz. Demək ki, cavab olur burada. Built, which was built B variantı. Sonra 35-ci testdə deməli. Deməli burada nə deyək ki, Allah xoş desin. Deyir ki, platformadan çıxan qatar, yəni the train which ya da ki that left çıxan da çıxıbdı left from platform. Platformadan çıxan indi onda which gedib de auxiliary gedib qalıb leaving. The train qatar yəni platformadan çıxan görsə dilimizdən də present participle çıxır sizə. İndi o birisi var variantları bilmirəm baxmağa ehtiyac var yox. 6 dəqiqəmiz qalıb bitirək testləri. Obslere deyəsinə ehtiyac yoxdur. Left məsələn adi zamandır. Siz bura zaman elə bir siz qısaldanda zümrəni ortaya çıxır non-finite forma. Ona görə non-finite formaların içində bunu öyrənirdiniz siz. Sizə burada bir zaman lazım deyil. Non-finite çıxır müxtəlif zamanlar ilə. İndi zaman fərqini göstərir falan deyirik. Hamısı non-finite forma olur. Bunlar adi zamanda finite forma. Buranın finite-i var. Lazım deyil. Yəni zamanı var. Sonra bu da elə onun kimi bir şeydir. To qoymarsız məqsəd lazım deyil. Bunu passive qoya bilmərsiz. Özü çıxıbdır. İşte cevap olur C variantı. Burada da John hansı ki musiqi yani 6 yaşından beri musiqi ifa edən da John. İndi bunda olacaq John who had played a musical instrument ne bilim ne. İndi bu had-ı da who'nu silirsiniz qalır had played ilə başlamayacaq edirsiniz having played. İndi Virgil'dan sonra to qoymursunuz. Passive değil, lazım değil, passive lazım değil. Cevap olur E variantı. Sonra 37. testte de demeli. Nədir school? Children marching down. Küçə boyunca bu marching'in tərcüməsi nədirsə yadımdan çıxdı. Neyin aşağı tusaqçı düşən, gedən uşaqlar. Who marched down the street? İndi who getdi, orada qalan fiildə ing ilə verirsiniz, məlum növü qısaldırsınız, gedir. Bu passive qırğıdır, tunu durduq yerə vermirsiniz. Bu da ki, zaman fərqi göstərib. İndi burada bilmirəm zaman fərqi var ya yox. Merging, having, merged. Zaman fərqini göstərən nə zaman yoxdur, nə də göstərici yoxdur da. Küçə boyunca gedən uşaqları pəncərədən izlədik.
Hə, A variantı olar yəqin ki. 38-də. Nə olar bilmirik, nə olar. Deməli, ISO, IOS, SHIPS. İndi SHIP burada deyiriksə, demək ki, bu SHIP-lər öz-özlərini hər halda nəsə eləyəm. All together. Bu onun çəkisini göstərir. Daşıyır da. Daşıyan cəmilər, hə. Bu ING ilə olacaq B variantı. Yəni demək olar ki, o 30.493 kişini, nə bilim, bulan qədər əsgəri daşıyan şiplər, cəmilər, B variantı. Bunu desəz, uje daşıdı. Cəmi özü daşıyır da. Belə bununla deyəmiyəsiz. Elə ondan demirsinizsə, bununla da demirsiniz. Vecildən sonra tullara da heç baxmırsınız. Qalan qalır bu. Yəni, which carry falan şey. Which gelir, carry-ində edirsiniz ayıncı B variantı. Sonra 39-cu testdə də 39-cu testdə də nə var ki burada? Suffered from six great fires. 1849 və 50-ci illərdə böyük yanğınlardan əziyyət çəkən San Francisco meşədir. Beynim desən oca çox pis yoruldu. İndi bu lead failing passive-də heç mən görməmişəm. Which bu özdə bu aid olduğu şey hanı bunun burada. Population increased from 3000-dən hara qalxdı getdi. Safer. Hə bu da mübtədə budur. Siz buna qoyursunuz elə burada düşünün. Bu ortadakı hissə var. Baba, bunun hamısı əlavə bir fikirdir. San Francisco deməli which led to the establishment of nə bilim nə. Yəni San Francisco yanğın Fövqəladə Hallar Nazirliyini tutaq ki, yaratdı da belə deyə əsasını qoydu. İndi bu məlum növdə bir cümlədir. Siz bunu which led deyirsiz. Prosto indi which gedibsə, led-i də eləyəsiz ing ilə olacaq A variantı. Əslində asan imiş. Prosto bu hissələr var. Bunlara baxmayın. Falan ildə nə bilim, nə nədir, nə vardı. 40 deyəsən axırıncısı olmalıdır. Training program bu öz-özünü götürməz. Passiv lazımdır mütləq. A məlumdur. Bu ümumiyyətlə heç nə deyil. Çünki finite formadır. Bu məlumdur. Bu da vergildən sonra baxmırsınız. Undertaken, yəni the training program which was undertaken by all nə bilim nə özü cümlənin dış zamanda deyə bilərik də which is undertaken which gedir gedir qalır burada bu hissəsi və salam qurtardı bu da belə qurtardı sizə köməyim dəydi ya yox bu testlər kömək elədi mi eləmədi mi bir dəqiqə yarım Mənim çok vaxtımız sağ ol. var onu da deyin